Я с соседнего деревни, как осахкал, приехал договориться, да, если что-нибудь надо, беше лазым, да, аппарат, ёкса ёк, блядь, деда, девин палтар, малтар. Siz Azərbaycan dilini bilirsiniz, ha? Bunlar bilirlər Azərbaycan dilini. Yox. Bu da bilir, bu yox. Onlar da yox. İki gün bundan əvvəl siz buradan gedəndə biz sizə bütün şəraiti yaratdıq. Vaxt verdik ki, öz əmlaklarınızı yığasınız, aparasınız. Onunla bərabər sizə bir daha biz izah elədik ki, əgər qalmaq istəyirsinizsə, qalın burada yaşayın. Azərbaycan Respublikasının vətəndaşlarının bütün hüquqları sizə də şamil olacaqdır. Siz burada bizim vətəndaşımız olaraq yaşayacaqsınız. Siz bunu bəzi istəmədiniz və getdiniz və biz sizə kömək elədik bütün əmlaklarınızı yığmağa da, maşına da qoymağa bəzilərinin. Qadın vardı burada, kişi vardı, onlara da kömək elədik, əmlaklarını qoyduq maşınlara, yola saldı, getdik. Bununla bərabər o gün də biz sizə bu şərait yaratdıq və siz bunu müəyyən hissəsini götürdünüz, apardınız. Lakin indi biz bütün humanitar hüquq qaydalarına uyğun olaraq, bütün dünyada qəbul olmuş qaydalara uyğun olaraq bunu elədik. Heç bir vətəndaşınıza, burada yaşayan əhalinin heç birinə qarşı nə bir şiddət, nə bir təpki, nə bir təqlidci söz, heç bir şey deyilmədi. Düzdür? Düz. Hamısını hörmətlə biz yola saldıq, bütün qanunlara uyğun olaraq, yəni insanlıq xatirinə, azərbaycançılıq xatirinə biz öz dövlətimizin bütün qanunlarına riayət edirik, dünya qanunlarına riayət edirik. Asma Huver özü məstəmana, qarəkəmana, ürən tanı, beymuzna, ürən spenavı, manasda aparılıqdır. Bu oğlan? Bu oğlan qoyun quzularının hamısını aparıbdır. Yəni biz ona kömək elədik, bütün sürüsünü də oğlu ilə bir yerdə şərait yaratdıq, hələ biz müşahiyyət də elədik ki, keçirsin o tərəfə, öz kəndinə aparsın bunları. Bu vam sazdariyə vse vazmonosti, pravilno? Bu zabrali svoj skot i ovec i uvizli tuda. Vse eto, katoru im skazali, ya očen blagadar za etova. Za etova. Sifaj. Ha, evet, stol ne için? Знам купи това си че. Тук ще не. Получи. На фарси на. Трапея на Я одного между